Görsən yazırlar rol tutma qaydası doğrudur. Leyla yazır ki, rol tutma qaydası doğrudur. Mən yoruldum deyim ki, rol belə tutulmalıdır. Qaqam belə tutur. Mən bu şey o vərdişi haldır. Təbii ki, belə düzgündür. Rol tutma qabiliyyəti budur. Saat istiqaməti hələ bir 3-9 normal rol tutulmalıdır. Görsən oradan o da bilinir. Молодец. Qaqa xamdır. Qaqanın təzə ikinci, üçüncü dərsidir də. Üçdür. Üçüncü dərsidir də. Amma ən azından maşallah üçüncü dərsə görə əladır. İndi çox tərifləmək olmasın. Tələbəni tərifləyən kimi üç avtoşudur. Yəni onu görə çox tərifləməyək. Amma maşallah olsun üçüncü dərsə görə yaxşıdır. Xətti qoyun. Ümumiyyətlə dostlar, təlimə gələn təbii ki, bacarmayan da belə deyək, səriştəsiz, təcrübəsiz sürücüdür ki, gəlib öyrənməyə. Sürə bilən təlimdə nə işi var? Təbii ki, gələn xam olur, anlayışı olmur. Sən sağa meyllən, güzgü ilə işlə.